Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, dəyərli izləyicilər. Bugün yanvar ayının 19-u, həftənin bazar ertəsi günü 2026-cı ildir. Son dəqiqə bir xəbərimiz var, onu nəzərinizə çatdırırıq. Rusiyada növbəti deportasiya dalğası başlayıb, Azərbaycanlıları ölkədən çıxarırlar. Son 3 gün ərzində Rusiyanın Novosibirsk vilayətində məhkəmə icraçıları ölkəyə giriş və ya qalma qaydalarını pozmuş 97 xarici vətəndaşı deportasiya edib. News 365 AS saytı xəbər verir ki, bu barədə Novosibirsk vilayət üzrə Rusiya Federal Məhkəmə icraçıları xidməti məlumat yayıb. Bildirilir ki, ölkədən çıxarılanlar arasında Özbəkistan, Tacikistan, Qırğızistan, Azərbaycan və Qazaxıstan vətəndaşları var. Məlumata görə miqrantlar əvvəlcə müvəqqəti saxlanma mərkəzinə yerləşdirilir, daha sonra isə onların barəsində ölkədən çıxarılma ilə bağlı qərar rəsmiləşdirilir və nəzarət altında sərhədə çatdırılırlar. Qanunvericiliyə əsasən deportasiya edilən şəxslərin Rusiyaya yenidən girişinə 5 il müddətinə qadağa qoyulur. Bu müddət məhkəmə qərarının qüvvəyə mindiyi andan hesablanır.